evdən çıxmadan bazarlıq etmək, təyyariyə və kinoteatra bilet almaq, telefona kontur yükləmək və işıq pulunu ödəmək mümkün olacaq. Bütün bunlar ölkədə elektron ticarətin yaranması sayəsində alınacaq. Elektron ticarət malların və xidmətlərin internet vasitəsilə satışı deməkdir. Yəni müştəri internet vasitəsilə həm malı sifariş verir, həm də onun pulunu ödəyir. Dünyada elektron ticarət geniş yayılıb. Məsələn, Amerikada ticarətin yarısı internetin payına düşür. Azərbaycanda isə bu sistem indi yaradılıb. Şəhərin mərkəzindəki ofislərin birində Amerika təhsilli menecer qrupu internet vasitəsilə ödəniş etməyə imkan verən sistemi qurmaqla məşğuldur. Elektron ticarətin ən sadə növü internet mağazalardır. Yəni müştəri sayta daxil olaraq istədiyi malı seçir və kartla pulunu ödəyir. İndi dünyada məşhur internet mağazalarından eBay və Amazon'dan azərbaycanlılar da alver edir. Amma söhbət təkcə mağazalardan getmir. İnternet vasitəsilə sığorta haqqını, kommunal xidmətlərin telefon pulunu ödəmək, kafe və restoranlardan yemək sifariş etmək, hətta kinoteatra bilet də almaq olar. Məsəl üçün deyək ki, kinoteatrlar deyək, məsəl üçün giririk kinoteatrın saytına, həmən saytda o kinoteatrın içindəki stulların və s. stolların quyruşu var, şəkil var. O şəkildə əlbəttə bir seçmə imkanımız var. İstədiyimiz o oturacağı seçirik, seçdikdən sonra növbəti səhifədə o biletin qiymətini görürük. Ödəməmizi etdiyimiz zaman kartımızı çıxarıb ödəməmizi etdiyimiz zaman həmən bileti printerimizdən çıxararaq kinoteatra getmək imkanımız var. Eyni üsulla ofisdən çıxmadan təyyariyə bilet də almaq olar. Bu günlərin bilirsiniz ki, elektron bilet deyirlər də hava yollarında. Məsəl üçün, giririk deyək ki, hava yolu şirkətinin saytına. Yenə dediyimiz kimi, samolyotunda təyyarədəki biletləri görə bilirik, boş yerləri görə bilirik, istədiyimiz bileti ala bilirik. Elektron ticarət vasitəsilə təkcə restoran, kafedə yox, evdə bişən yeməkləri də satmaq olar. Bunun üçün sayt yaradıb mətbəxə kompüter qoymaq lazımdır. Saytını yerləşdirir, sifarişlərini onlayn qəbul edir. Oğul uşağı, məsəl üçün, kuryerlik edir. Pul qazanır, əlbəttə böyüyürsən, genişlənirsən, sonra özün öz restoranını aç, kuxunavı aç və belə işlənir. İnternet ticarətin böyük üstünlükləri var. Əvvəla burada mallar və xidmətlər daha ucuzdur. Çünki internet mağazanı saxlamaq üçün adi mağaza qədər pul tələb olunmur. Nə satıcı, nə icarə haqqı lazım deyil. Sadəcə anbar və kompüterin olması kifayətdir. Bu da satılanmalı ucuzlaşdırır. Üstəlik mal müştərinin evinə çatdırılır. 600 manata satdığın telefonu sən artıq 500 manata onlayn sata bilərsən. Kuryer şirkətləri Azərbaycanda Bakı daxilində 2-3 manatdır kuryer şirkətləri. Yəni 500 manata telefonu 2-3 manat əlavə ödəyib də almağın heç kim problem eləməz yəqin ki. İnternet vasitəsilə alınan telefon konturları da adi mağazalardan ucuz olmalıdır. Çünki adi qaydada satılan konturların qiymətinə satış şəbəkəsinin faizləri də əlavə olunur. İnternetdə satılan konturda isə bu faizlər yoxdur və nəhayət internet vasitəsilə internetin özünə qoşulmağın pulunu ödəmək olar. İndi əsas məsələ bu sistemin üstünlüklərini sahibkarlara izah etməkdir. Bu sistemdə bütün plastik kartlar, hətta pensiya kartları vasitəsilə ödəniş etmək mümkün olacaq. Artıq bəzi iş adamları Azərbaycanda elektron ticarətə başlamağa hazırlaşırlar. Elektron mağazinlər adətən var, hansısa ki, bunlar deyək ki, mobil telefon satışlarına məşğuldur, kompüter satışlarına məşğuldur, restoranlar olacaq, sığorta xidməti verənlər var, mobil kommunal xidmətlərin ödənişləri var. Mütəxəssislərin fikrincə, elektron ticarət biznesə də şəffaflıq gətirəcək. Bütün ödənişlər kartla həyata keçirildiyindən vergidən yayma hallarının qarşısı alınacaq. Bunu həvəsləndirmək üçün hətta bəzi ölkələrdə internetlə aparılan biznesin vergilərini azaldırlar. Onsuz da bu vergilər tam ödənilir. Xuraman Məmmədova, Nigar Sabirqızı, İlkin Şirinli, İctimai Televiziya. Elektron mağazalardan alış-veriş etmək üçün Azərbaycanda ilk dəfə internet ödəmə sistemi işə düşdü. Artıq şirkətlər bu sistem vasitəsilə öz xidmət və məhsullarını internet üzərindən satışa çıxaracaq və ödəmələri onlayn toplaya biləcəklər. Hətta aviaşirkətlər, kinoteatrlar, teatrlar öz biletlərini internet vasitəsilə sata biləcəklər. Müştəri daxil olur onların web səhifəsinə, istədiyi xidməti və ya məhsulu seçir. Deyək ki, tutan bir telefon mağazinidir və sevdiyi başqa telefonlara baxaraq, sevdiyi telefonu seçərək növbəti səhifədə 10 haqqda oxuya bilər. Tam əmin olduqdan sonra isə ödə düyməsini basacaq, indi sistem vasitəsilə ödəməni aparacaq və kuryerlə həmən o, deyək ki, o şirkət o telefonu alıcıya göndərəcək. Ödəmənin kartla aparılmasının bir çox üstünlükləri var. Bu, vaxt itkisi ilə yanaşı iqtisadiyyatda qanundan kənar halların qarşısını alacaq. Ödəmə, ümumiyyətlə, internet üzərindən ödəmə kartla olur. Kartla olmasının da üstünlüyü ondadır ki, bu çox sürətlidir, təhlükəsizdir, müasirdir.
Və belə deyək, ölkədə bir növ şəffaf iqtisadiyyat da deməkdir, çünki bu zaman vergidən yayınma və s. kimi hallar mümkün deyil. Bu sistemdə dünyanın istənilən bankının kartlarından istifadə etmək olar. Müştərinin daxil etdiyi plastik kart informasiyası sistem tərəfindən yoxlandıqdan sonra məlumat prosesing mərkəzinə göndərilir. Prosesing mərkəzi göstərilmiş məbləği ödəyicinin kartından silib şirkətin bank hesabına yatırır. Bütün bunlar cəmi 3 saniyə çəkir. Artıq bir sıra şirkətlər sistemə qoşulublar. Onların arasında telefon, kompüter, parfümeriya, turizm, avia və sığorta şirkətləri, kinoteatr və teatrlar var. Biz artıq 2 ildir ki, elektron vasitəsilə, yəni öz saytımız vasitəsilə satış eləyirik və biləndə ki, yəni artıq ödənişləri internet vasitəsilə də həyata keçirmək olacaq. Yəni bu bizim üçün çox bir əlverən bir məqam oldu. Çünki haradasa ortalama 50% sifarişlərimizin 50%-i internet vasitəsilə yerləşdirilir və müştərilərimiz üçün daha rahat olacaq. Hazırda mənim bir neçə saytım var ki, hansı ki, xarici auditoriya üçün nəzərdə tutulub. Bu da onunla əlaqədardır ki, Azərbaycanda onlayn ödəniş sistemlərinin olmaması ilə əlaqədar olaraq mən bu saytları xaricdə açmağa məcbur olmuşam. İnanıram ki, yəni bu sistemin Azərbaycanda quraşdırılmasından sonra, istifadəyə verilməsindən sonra elektron mağazaların, yəni elektron sistemlərlə işləyən mağazaların sayı durmadan artacaqdır. Rabitə Nazirliyində düşünürlər ki, internet mağazaların yaranması və ödənişin kartla aparılması Azərbaycanda internetin inkişafına həm də qiymətlərin ucuzlaşmasına gətirə bilər. Elektron mağazalarının çoxalması, internet üzərindən xidmətlərin çoxalması, həm də o internetə, internet abunəçilərinin sayının, belə deyək də, kütləvi sürət artmasını gətirib çıxara bilər. Burada yəni maarifləndirmə, belə deyək də, marketinq, reklam da böyük rol oynaya bilər. Yəni bu şirkətlər gələcək növbədə bununla məşğul olsunlar. Və əgər bu baş verərsə, təbii ki, həm də o internetin qiymətlərinin aşağı düşməsinə səbəb ola bilər. Azərbaycanda elektron ticarətin inkişaf etdirilməsi üçün bu sahədə vergilər azaldıla bilər. Artıq Rabitə Nazirliyi və İqtisadi İnkişaf Nazirliyi hökumətə təqdim etmək üçün birgə təkliflər hazırlayıblar. Məqbul hesab olunarsa, digər ölkədəki təcrübə öyrəniləcək və onlardan müəyyən nümunələr götürüləcək və qəbul olunarsa, yəqin ki, ola bilər ki, Azərbaycanda da belə bir addım atılsın. Tamamilə ləğv olunması ola bilməz, yəni müəyyən güzəşlər edilir orada, müəyyən güzəşlər edilir. Görək, Azərbaycan üçün hansı məqbul olarsa, yəqin ki, mütəxəssislər buna işləyib qurtarandan sonra bu haqda danışmaq olar. Şirkətdə bildirirlər ki, yaxın müddətdə kommunal xidmətlərin işıq, su, qaz pulunun da bu sistem vasitəsilə ödənməsi mümkün olacaq.